dikkat et. Her vaktiniz hayırlı olsun değerli izleyicilerimiz. Tetatet programını izleyirsiniz. Bugün çok değerli konakla yine söhbət edəcəyik. Azərbaycan Respublikasının əməkdar artisti, Aşıqlar qrupunun bədii rəhbəri, solisti, o cümlədən saksafon ifaçısı Elxan Şıxəliyev bugün bizim qonağımızdır. Hoş gəlmişsiniz. Çox sağ olun Azər bəy. Mən də deməli bu sizin bu gözəl verilişi, tətətət verilişində bütün dinləyiciləri salamlayıram. Onlara uğurlar arzu edirəm. Saz yoxsa caz? Deyə bilərəm ki, həm saz, həm caz. Aşıqlar qrupu yarananda 73-cü il səhv eləmirəmsə, düzdürmü? Bəli. 73-cü ildə ümumiyyətlə Aşıqlar qrupunu yaradanda, yəni düşündünüz ki, müəyyən illərdən sonra Aşıqlar qrupu çox böyük uğurlar əldə edə biləcək. Düşündünüz mü bu arada? Düzünü deyim, düşünürdüm. Düşünmüşəm, həm də o qrupu yaradanda biz 73-cü ildə, deməli, biz nə üçün Aşıqlar qrupu qoymuşduq adını? Ona görə ki, yeni, deməli, xalq mahnılarımızı birinci bizim dinləyicilərimizə, xalqımıza təqdim eləmək, yeni mövzuda, yeni aranjmanda təqdim eləmək. Bizim, deməli, Aşıqlar qrupunda Aşıqlar qrupunda, deməli, bizdə zurna var idi. Zurna ilə sintez, truba, saksafon, gitara, trombon, bir neçə qruplar var idi ki, bizdə Azər bəy. Bizdə yox, Amerikan qrupları idi, biz onlara qulaq asırdıq, oradan da biz götürürdük. Bəli. Çox şey götürdü, həmi aranjimatı öyrənirdik. Bəli. Mən oradan öyrənmişəm hamısını aranjimatı, ancaq bunu mən, deməli, yeni aranjimantda xalqımıza xalq mahnılarını təqdim eləmişəm. Onda bizdə yox idi axı. Truba, saksafon, xalq mahnılarını ifa etmək yeni aranjimantda, yeni bəli, stildə. Razıyam. Və onu bir, deməli, biz ona görə yığılmışdıq. Sonra 72-ci ildən hələ mən, deməli, birinci mahnım Salam Odlar Yurdu idi. Onda mənim, deməli, oraya başladım həm mahnıları bəstələməyə, mahnıları yazmağa və sözlərlə mənimdir, musiqisi də mənim idi. Və başladı, birinci festivala çıxdı o biz, deməli. Sən bizim nəğməmizsən, Yoldaş Fəhlə. Belə bir festival idi. 73-cü ildə, deməli, biz çıxdıq festivala. Arif Məlikov, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Dahi bəstəkarımız, deməli, o, deməli, jüridə sədri idi. Jürinin sədri idi. Orada xüsusi bir cümlə işlədim, onu bilirəm. O cümləni istəyirəm, deyəsiniz. Bəli, biz çıxış edəndən sonra Arif mən bizə fəxri fərmanı, deməli, təqdim eləyəndə mənə. Deyir ki, siz bilirsiniz, deyir. Deməli, ne qajdı profesional? Ne qajdı profesional qrupu belə bir ifa eləyə bilər? Deyir, yeni mahnılar, yeni Azərbaycan xalq mahnıları, yeni ifadə, yeni aranjimatı təqdim edirdik. O, bizə verdilər birinci yeri, sonra bizi də, deməli, bizim Respublika göndərdi bizi Moskvaya. 14 gün Moskvada biz, deməli, VDNX-da konsert vermişik. Uşaqlar da oxuyurdular, mən konservatoriyada oxuyurdum. Oxuyurlar da, mənim qardaşım Eldar Xəliyev gitara çalan idi, lakin narxozda oxuyurdu. Va belə. Bəli. Lakin 81-ci ildə, deməli, Polad müəllim gəldi Bakıya. Bakıda qrup yığırdı, özü qrupu. Deməli, bizə təqdim elədi, bizə müraciət elədi. Mən də hə verdim. Mən də Polad müəllimə dedim ki, Polad müəllim, pəs necə bir qrupun adı necə olsun? Deyir ki, qrupun adı nədir? Deyirəm ki, Aşıqlar. Elə Aşıqlar da qalacaq. Və Aşıqlar başladı kifayət qədər uğurlar qazanmağa. 81-ci ildən başladı, orada profesional səhnədə. Profesional səhnədə 81-ci ildən, təxminən 97-ci ilə qədər deyəsən, yoxsa birinci, ilk fəaliyyət? Yox, 1989-cu ilə qədər. 89-cu ilə qədər. Sonra neçə il fasilə oldu? Polad müəllim sonra oldu Mədəniyyət naziri və fəaliyyət yandı.
Sonra biz uşaqlar hamısı biri gedib başqa restoranda işdi. Mən başqa restoranda işləmişəm. Sonra 97-ci ildə 97-ci ildə təzədən mən bərpa elədim. Bax mən əsas o illəri xatırlayıram da təbii ki yaşıma uyğun olaraq 97-ci illərdən sonrakı illər. Amma mənə bir şey maraqlıdır. Ümumiyyətlə bu 73-cü ildən fəaliyyət istər-istəməz milli alətlərimizlə yanaşı olaraq digər musiqi alətləri bu yeniliklər, bu yeniliklər ola bilərdi ki, çünki cəmiyyətdə hər hansı bir yenilik olduğu zaman bir mənalı qarşılanmır. Necə oldu ümumiyyətlə Aşıqlar qrupu ki, artıq bu tərz başladı, siz rəhbər olaraq başladınız, belə bir tərz yaratdınız. Həm xalq mahlarımız xarici musiqi alətlərində və s. daxil. İndi bu günümüzdə bu normaldır, bu dəbdədir, bunu indi hər kəs edir. Amma bunun təməlini kitabı demək olar ki, 73-cü ildən etibarən siz qoymuşsunuz. Bəs bu bir mənalı qarşılanmayan məqamlar olurdu mu? Kimsə desin ki, bu nə deyə, axı bu bizim xalq mahnımızdır, bu şəkildə olmalıdır və s. daxil. Azər bəy, siz mənə düzgün sual verdiniz. Mən sizə cavab verirəm ki, deməli, mən indi eşidirəm də, deməli, efirlərdə Azərbaycan xalq mahnıların necə aranjımat, yeni aranjımatda ifa edirlər. Elə mahnılar var ki, mənim xoşuma gəlmiş. Azər bəy, əsas onun məsələsi nədədir? Mən Azərbaycan xalq mahnıların deməli, yeni aranjımatda xalqımıza təqdim eləyəndə xalqımızın da xoşuna gəlirdi və o aranjımant eləyəndə mən fikirləşirdim ki, orada xalq mahnılarda o şirinlik var. O şirinlik çıxmamalıdır heç yerə. Azərbaycan ladı dəyişməməlidir. Ladı da dəyişməməlidir. O şirinlik var, xalq mahnının şirinliyi, o çıxmamalıdır heç yerə. Əgər mən onu xarab eləsəm aranjımantda, deməli, xalq mahnısı itir. Deməli, o aranjımant lazım deyil. O itirir, mahnını itirir. Xalq mahnısının, deməli, akordları var, qarmoniyası var. Bəli. O qarmoniya ki, dəyişilir, gedir, beləsində üzü bu tərəfə çörülür qarmoniya. Sağ əlindən sol qulağa qaçmağa bəli, bənsir. Bəli, ay sağ ol. Bir Azər bəy, mənim o, düzgün deyim, xoşuma gəlin. Bax, gəlin belə deyək. Azərbaycan musiqisində sizin də öz imzanız var. Elxan Şıxəliyevin imzası var, Aşıqlar qrupunun imzası var. Bugünkü musiqimizi dinlədiyiniz zaman, müasir Azərbaycan musiqisini, estrada musiqisini dinlədiyiniz zaman nə hiss keçirirsiniz amma səmimi? Azərbaycan musiqisi? Eşidə bilirsiniz ümumiyyətli müasir Azərbaycan musiqisini? Var sizcə? Xalq mahnılarını qulaq asıram, deməli, müğənnilərə qulaq asıram. Lakin elə mahnılar olur ki, mən xoşuma gəlmir. Biz, Azər bəy, mən sizə deyim, beləncə bir, deməli, sikret açmaq istəyirəm. Sir açmaq istəyirəm, buyurun. Sir açmaq istəyirəm ki, mən özüm mahnılar yazıram. Siz bizim mahnılarımızı bilirsiniz, nə bilmirsiniz, xalqımız da sevir. Salam oldular yurdu, sənin bir təbəssümün qönçə, burada, mənə bax, bir mənə bax. Bir mənə bax, sonra aya baxıram, aya deyir. Çoxdur. Ulitsa Targovaya. Razıyam. Bir mahnı var. İş ondadır ki, mən özüm də mahnıları yazıram. Ona görə də mən başlayıram, deməli, mahnılara çox ciddi yanaşıram. Başqa mahnılara kim ki yazır. Mən baxıram ki, yaxşı yazılıb. Mən çox mahnılar xoşuma gəlmir. Ona görə ki, ola bilirsin ki, mən özüm də yazıram musiqini. Mahnılar yazırım. Mən aranjımançıyam, birinci aranjımançıyam. İlk olaraq. Aranjımançı da, mən elə mahnıları yazanda mahnılar bir-birinə oxşamamalıdır. Razıyam. Həmi sadə olmalıdır, həmi də bir-birinə oxşamamalıdır ki, xalqımız onu oxuya bilsin, onu dərk edə bilsin. Əgər mən mahnıya qulaq asıram, qulaq asın mahnıya, belə mahnıdır, baş açmaq olmur, mən onu oxuya bilmirəm. Peşəkar bir musiqiçi kimi deyə bilərsiniz mi ki, estrada musiqimiz öz dəst xəttini tamamilə dəyişib? Deyə bilərəm ki, dəyişib. Deyə bilərəm. Düşünürsünüz mü ki, sanki musiqimiz bu dəqiqə hindi musiqisinə, türk musiqisinə, Əfqan, Balkan, Yunanistan,
Niyə belədir yəni? Niyə bunu biz bərpa edə bilmirik? Keçən verilişdə bizim qonağımız, dəyərli sənətkarımız, xalq artisti, professor, bəstəkarımız Faiq Sücəddinov idi. Ona da bu sualı verdim. Biz dostluq. Dostluğunuz, yoldaşlığınız var, nə gözəl. Faiqə də salam dua göndərim. Onunla da bu məsələni müzakirə elədik. Biz bu problemi niyə aradan qaldıra bilmirik? Və mən musiqişi qonaqlarım olanda hər zaman istəyirəm ki, onlar da fikirlərini bildirsinlər. Onlar da o gənclərə, yeni başlayanlara öz tövsiyələrini versinlər. İndi iki tərz yaranıb. Bir o dediyimiz, sadaladığımız tərzlər. Öz ladımızdan çıxmışıq, başqa lad, xalqların ladlarını əlavə eləmişik. İkincisi isə, bu ondan da betərdir. Nədir bu? İngilis dilli ifaçılar ərsəyə gəlir. Bu gözəldir, dil bilmək gözəl bir şeydir. İspan dili, İtalyan dili, İngilis dili və s. Amma Azərbaycan dilində mahnı yazılırsa, Azərbaycan sözləri yazılırsa, onu İngilis şivəsi ilə, Amerikan şivəsi ilə o sözləri tələffüs eləmək, bu sadəcə biabırçılıqdır. Mən sizinlə razısınız. Razıyam, Azərbaycan. Düz deyirsiniz ki, o doğrudan da biabırçılıqdır. Sonra mən sizə bir dənə söz deyim. Efirlərdə də eşidirəm mən mahnı. Bəli. Sonra televiziya vasitəsilə baxıram. Orada sözləri də başa düşmək olmur. Nədən oxuyur bu? Çox vaxt sözlərini mən başa düşmürəm. İstəyirəm, qulaq alsın ki, bu nə sözlərdir, bu nə, deməli, nə şeirdir bu? Və onlara da mən fikir verirəm, görəm ki, yox. Bununla da yanaşı olaraq? Alınmır. Alınmır. Musiqi də, bizim musiqi, mən elə fikirləşirəm ki, estrada barəsində, estrada, pop barəsində, deməli, düşüb aşağı bizim musiqi. Yeni başaqı. Ham oxuyur elə siz demişkən, türk musiqisidir, türk musiqisidir, Yunan musiqisidir, Balkan musiqisidir, Amerika musiqisidir. Mən sizə deyim, haradan bu gəlir? Bu gəlir hamısı videolardan, 90-cı internetdən. 90-cı illərdən sonra. 90-cı illərdən sonra hamısı bax oradan nə gəlir? Eşidirlər. Sonra çox, mən sizə deyim ki, bəstəkarlar çıxıblar ortalığa, heç bəstəkar deyirlər. Onlar dırnaq arası. Dırnaq arası. Onlar baxırlar, mən açıq demək istəyirəm, onlar qulaq asırlar musiqiyə, haradansa o musiqini götürürlər, gətirirlər, salırlar öz musiqimizi. Və yaxud da bir siz nə edirlər, mən sizə deyim, hansısa bir musiqini xarici bir, bilinməyən bir mahnıdan, ritmə düşən bir hissəsi, belə qəşəng bir abu havası olan hissəsi, məsələn, Balkan musiqisini, təbii ki, heç kimin adını çəkmək istəmirəm, amma çəksəm düşmən oluram, ona görə çəkmirəm. O həmin o bilinməyən mahnının o maraqlı bir hissəsini götürür və məsələ həmin o mahnının o hissəsindən bir mahnını düzəltməyə başlayır. Bəli, mən sizinlə razıyam. Azərbaycan, bunu siz burada toşun edirdiniz. Deməli, bu olur. Plagiatdır. Bəli. O, sonra onların adı çıxır ki, o bəstəkardır, o musiqi yazır. İnşallah düşünürəm ki, yaxın gələcəkdə bu məsələlərə maksimal dərəcədə geniş miqyaslı önəm veriləcək, fikir veriləcək və nəticə itibarilə müəyyən sərhədlər, müəyyən əngəllər olmalıdır ki, bu tərz mahnılar çıxa bilməsin. Təbii ki, azadlıq da hər kəs istədiyini oxuya bilər, hər kəsin yanaşması müxtəlif ola bilər öz yerində. Amma bilirsiniz nəyə görə mən həmişə musiqi məsələsi mənim həssas bir yerimdir. Çünki musiqimiz bizim incilərimizdir. Görün kimlər olub. Rəşid Behbudov, Oqtay Ağayev, Müslüm Maqamayev, Hüseyin Ağa Hadiyev, Akif Stamzadə və s. ilaxırdı. Bir çox sənətkar var. Hüseyin Ağa Hadiyev. Bəli. Anatolu Qaniyev. Anatolu Qaniyev, bəli. Yəni, və elə bəstəkarlarımız da olub ki, onların o bəstələrindən sonra müəyyən bir mahnıları dinlədikdən sonra sən fikir eşitsən ki, axı, ona da sən mahnı de, buna da mahnı de. Yerlə göyə qədər fərq var axı. Sizin buta, Gönçə musiqilərinizi dinlədiyim zaman çox qəribə bir təəssürat yaranır məndə. Bilmirəm bu nə təəssürat. Bəlkə biraz uşaqlıq illərimə qayıdıram, məktəb illərinə qayıdıram. Amma o qədər belə həlimliyi var. Musiqinin özü danışır. Bəzi mahnılar var ki, təbii ki, mahnını dinləyirsən, sözlər var, ifaçı oxuyur. Amma bəzi mahnılar var ki, o mahnıları ümumiyyətlə sözə ehtiyacı yoxdur. Musiqinin özü danışır. Buta da, Gönçə də təbii ki, sözsüz musiqilərdir öz yerində. Və dinlədiyin zaman belə o
enirsən deyə, o eyfari yeyə düşürsən, ya, sanki uçursan yəni. Bu var, musiqilərin içərisində bu var. Onları yazanda, onları bəstələyəndə, bilmirəm hansı abu havada olmuşsunuz, həmin an nə yaşamışsınız? Mən sizə deyə bilərəm hansı abuda mən olmuşam. Saat 6-da səhər 6-da, mən yuxudan oyanmışam Azərbaycan. Mən sizə deyə bilərəm ki, mən özümü tərifləmək istəmirəm. Tərifləmək istəmirəm də. Mən ümumiyyətlə sevmirəm özümü tərifləməyə. Lakin mən, o ki, mən aranjmançıyam. İndi mən sizinlə çıxım buradan. Bir 100 metrə keçim. Mən sizin üçün mahnını oxuyum. Sırazu. Başlayayım sizin üçün mahnı oxumağa. Ancaq yazmaq lazım. Saat 6-da səhər deməli, mən yuxudan oyanmışam. Beynimdə mənim, deməli, bu musiqi yaranıb. Gönçə melodiyasının nəqarəti. Bəli, mən gəlib durmuşam yuxudan. Atmışam əlimi qələmə. Not dəftərini mən istifadə eləmədim. Mən gecikə bilərdim. Musiqi uçacaqdı. Düzdür. Mən deməli divarda not vərəqəsinin yerinə not şey yazdım. O necə deyirlər? Xətlərini çəkir. Not listanı yazdım. Və beynimdə ki necə notlar gedir? Arpeciyodur da, orada arpeciyodur. Ladıyı sonra tonlardır da, yarım ton, bir ton. Bəli, onu mən hamısını bilirəm, mən konservatoriyanı qutarım. Təbii, bəli. Peşəkar musiqi. Mən onu tez nəqarətin yazdım ki, ya uçmasın. Onu yazdım duvarda, kraskanın üstündə. Yazdım, saxladım, yıxıldım, yatdım. Səhər durdum, notda yazılıb hamısı, nəqarət uçmayıb. Ya, baxdım, nəqarəti götürdüm, sonra burada oturdum rayala. Və başladım onun deməli kupletin birinci hissəsini. Birinci bəndi yazmağa başladım. Birinci bəndi başladım, yavaş-yavaş ona uyğun elədim və adını da qoydum Gönçə. Bunu mən Gönçə melodiyasını mən həsr eləmişəm bütün cavanlara, qızlara, oğlanlara. Nədir sizə ilham verən yazmağa? Nədən ilham alırsınız? Və yaxud da ki, ilhamınız kimdir? Mən deyə bilərəm ki, mənim ilhamım musiqidir. O musiqi ki, mənə gəlir dərk olunur mənim ürəyimə, mən o musiqini yazıram. Bir açıqlama eləmək istəyirəm, bu açıqlamanı mən eləmişəm. Deməli, Ay Bəri Bax mahnısı bu keçmiş Yunanistan musiqisidir. Mən bunu hər yerdə deyirəm, mən o öz üzərimə götürə bilmərəm, mən özüm bəstəkərəm onun üçün. Lakin ona mən söz yazmışam. Dürüstcəsinə qeyd edirsə, bu çox gözəl bir şeydir, amma bəzi ifaçılar, bəzi musiqiçilər bunu demirlər. İlk baxışdan mən sənə vurulmuşam, heç baxmadın sən üzümə. Bu sevgidən yaralı mən olmuşam, bircə yalvarıram sənə. Görüşək sevgilim, bir mənə bax, bir
sevgilim, bir mənə bax. Səninlə birlikdə qovuşaraq arzuya Verin ürəyimi mən sənə bugündən alışdım eş buduna Ay bəri bax, gəl görüşək sevgilim Bir mənə bax, bir mənə bax Ay bəri bax, gəl görüşək sevgilim Bir mənə bax 97-ci ildə Aşıqlar qrupu yenidən başladı fəaliyyət göstərməyə. Təxminən 2000 neçənci ilə qədər aktiv şəkildə fəaliyyət göstərdi? 2002-2003? Yox, indiyə ki. Yox, indiyə qədər fəaliyyət göstərir, amma əsas bizim mütəmadi şəkillərdə efirlərdən izlədiyimiz və s. axır dönəm hansı illərə qədər idi? Ardı-ardına kliplər çıxırdı, mahnılar yayımlanırdı. Bu 2008-ə kimi, 2009-a kimi. Bəs ondan sonra necə oldu ki, məsələn üçün, təxminən bir son 10 ildir, 12 ildir ki, biz Aşıqlar qrupunu görə bilmirik, efirlərdə görə bilmirik. Ola bilər hansısa bir restoranlarda fəsadə baxıb görürük. Bəli, bəli, onu düz deyirsiniz siz. Mən deməli, indi çox beləncində tez-tez çıxmırıq efirə. Səbəb? Səbəb ona görədir ki, ola bilsin ki, biraz popülyarlıq düşə bilər aşağı. Ya da ona görə ki, qalmaq, mənə zəng eləyirlər o qalmaqal verilişləri, mən girmirəm. Yaxşı edirsiniz. Ona görə ki, mən sevmirəm. Onun bunun barəsində nəsə danışmaq, pis danışmaq, yaxşı danışmaq, mən istəmirəm bunu. Bu dünyada əzəldən məhəbbət yaşar öz eşqindən Sevənlər nəğmələr qoşar sevgisindən Ürəyin bulaq tək coşar, can atıram Sevə-sevə-sevə ömrümdən keçir günlər Sevə-sevə-sevə gözlərəm bir şad xəbər İnan səni axtaracam, inan səni mən tapacam Səninlə xoşbəxt yaşayacam Sevə-sevə-sevə ömrümdən keçir günlər Sevə-sevə-sevə gözlərəm bir şad xəbər İnan səni axtaracam, inan səni mən tapacam Səninlə xoşbəxt yaşayacam Bu dünyada hər ömrün qalacaq izi, yollar özü Axtarıb tapacam bizi, döz ürəyim Həsrəti var gecə dizi, gəlib çatdım Hansı məqamda əsəbləşə bilərsiniz? Sizi nə qıcıqlandıra bilər? Mən əsəbləşə bilərəm o məqamda ki, məşqə hansısa musiqiçi geciksin. Qəbul edəmirsiniz elə şeyi? Yox, bizdə bilsin necə idi. Aşıqlar qrupunda 73-dən bu, deməli, xüsusiyyət bizdə qoyulub. Bəli. Mən qoymuşam o xüsusiyyəti. Deməli, Məşq, öz fəaliyyətdə, mən demirəm, hələn profesional səhnədə demirəm. Profesional səhnədə ondan heç danışmaq da istəmirəm. Mən öz fəaliyyətdən deyirəm. Öz fəaliyyətdə 5 dəqiqə qalmış musiqiçilər, qrup, aşıqlar qrupu səhnədə oturmalıdır. Məşq. Biz beləncəsində ciddi yanaşırdıq beləncəsində. Bu musiqiyə də, hər şeyə, həm bir də məşqlərə ciddi yanaşırdıq. Bəli. 5 dəqiqə kimsə gecikdi muzikçilərdə. Azər bəy, mən sizə deyim ki, 5 dəqiqə gecikdi, bu ona uca bir dənə prezentasiya, bəli, xəbərdarlıq verildi ona. İkinci dəfə, lap gözəl musiqiçi olsun, gözəl ifaçı olsun, gözəl müğənni olsun. O bilirdi ki, ikinci dəfə gecikdi, 5 dəqiqə o işləmir.
Maşallah. Bax, bu işinə peşəkar yanaşmaqdan irəli gələn bir nüansdır. Sevə, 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 ömrümdən keçir günlər. Sevə, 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 gözlərəm bir şad xəbər. İnan səni axtaracam, inan səni mən tapacam. Səninlə xoşbəxt yaşayacam. Bir çox ölkələrdə qastrol səfərlərində olmuşsunuz, düzdürmü? Bəli. Bununla yanaşı olaraq, xüsusən ən yadda qalan düşünürəm ki, səfərlərinizdən biri Nisə xanım Qasımova ilə bərabər olan Əfqanistan səfəri olub. Bəli, bu haqda istəyərim danışaq. Deməli, 1983-cü ildə, mart ayında, elə Novruz bayramı idi bizdə. Bəli. Bizi ÇK VLKS-yı göndərdi Əfqanistana 14 günlük konsert verməyə. Həmi Əfqanlar üçün konsert verirdi. Bizdə iki proqram var idi. Biri Əfqanlar üçün idi. Biri də bizim orada, deməli, əskərlərimiz üçün. Bəli. Sovet əskərləri, həm də bizim orada Azərbaycan əskərlərimiz də var idi orada. Xidmət edirdilər. Və biz gelmişdik Əfqanistana. 14 gündə biz, deməli, 3 dənə provinsiyayı gəzdik və gündə 3 konsert verirdik biz. Mən sizə deyim ki, çox belə təhlükəli idi, qorxulu idi. Silahlar işləyir, silahlar atılır. Güllələr atılır. Güllələr atılır, biz də açıq konsert plaşatkasında, deməli, konsert verir bizim soldatlar üçün, hərbiçilər üçün. Əskərlər üçün. Yəni, əskərlər üçün konsert verir. Və bir şey, bir birincisində bir məqam da mənim yadıma gəlir ki, biz Aşıqlar qrupu Qunduz provinsiyasında, deməli, biz reanimasiyada konsert vermişik yarım saat. Konsert vermişik yarım saat bizim əskərlərimiz üçün. Deməli, iki əskər bizimki idi, minada, deməli, partlamışdı. Birinin qolu yox idi, birinin ayağı yox idi. Biri də Rus idi. Və bizə dedilər ki, uşaqlar, bəs Elxan müəllim, reanimasiyada uzanıblar 3 nəfər. Onlar üçün konsert vermək, mən dedim ki, gözüm üstə. Nisə xanım da bunu deyə bilər ki, Nisə xanım da onu bilir. Deməli, yarım saat reanimasiyada konsert gedir. Reanimasiyada. Bu düşünürəm ki, ümumiyyətlə, sonra, ən əsas məqam deyil. Sonra, əsas, bir mövzu deyəndə bir hadisə beləncində mənim yadımda qalır, həmişəli. Saat 7-də səhər 7-də. Deməli, biz bizim əskərlərimiz üçün konserti vermişik. Konsertdən də sonra bizi yedizdirirlərdi. Banket açılırdı bizim üçün. Bəli. Deməli, hərbi hissənin böyüyü, polkovnik, familiyası yadında deyil, durdu, təşəkkür elədi bizə. Bəs bizdə də fəxri fərmanlar çoxdur. Məndə evdə var hamısı. Deməli, durdu, dedi ki, Elxan müəllim, bəs sabahları əskərlərimiz gedirlər bizim ölkəyə. Bəs onların çoxu ola bilsin ki, axırıncı dəvə konsertə qulaq asacaq. Siz deyir, saat 7-də səhər konsert verə bilərsiniz mi onlar üçün? Mən deyim, gözüm üstə, baş üstə. Çünki yolda başlarda min dənə hadisə gələ bilər. Biz yorulmuşduq, bəli, hadisə gələ bilər. Çoxları deyir, ola bilsin ki, heç qayda bilməsin. Beləcə təhlükəli idi orada. Ona görə də bizdən xahiş elədilər. Deməli, mən razılıq verdim və uşaqlara dedim ki, uşaqlar, saat 6-da dururuq səhər tezdən. Aparatura qurulur. İki dənə qruzavoy maşını qoymuşdular, botların açmışdılar, aparaturanı qoymuşdular, səhnə eləmişdilər. Bəli. Saldatlar da hamısı dayanıblar maşınlardan, bir-bir dayanıblar, hamısı konsert verirdik. Bir saat konsert verirdik onlar üçün, sonra səs verildi ki, pəs, çox sağ olun. 8-də gedirlər. Bəli. Və 8-ə yaxın idi, 7-də başladı konsert, 8-də onlar
yola düşdülər. Bu düşünürəm ki, bəlkə də bugünə qədər verdiyiniz ümumiyyətlə, xaricdə verdiyiniz konsertdən, qastrol səfərlərinin içərisində ən yadda qalanıdır və ən həssas, ən duyğusal məqamlardan biridir. Bəli. Həmi təhlükəli idi konsertlər. Əfqanlar üçün konsert verirdik. Əfqanlar üçün də konsert verirdik. Mən Pulixumridə. Deməli, Azərbay, bizdən qabaq o ki, aparatura qurulmalıdır zalda. Bəli. Səhnədə mina iskatilə, mina axtaranla keçirdilər, yoxlayırlar ki, mina zadı yoxdur ki, birdən partladarlar. Sonra, ondan sonra... Bəs qəribə bir şeydir, yəni bax, belə bir, məsələn, heyecan içərisində, belə bir adrenalin bir tərəfdən müharibə və s. baxır və yenə də rahat şəkildə mən çıxıram səhnədə öz səhnəmi göstərirəm, oxuyuram, ifa edirəm və s. baxır. Bəli, Azərbay, bir beləsinə birdə belə bir şey var ki, musiqi bizi ruhlandırır, bu bir. Bəli. Sonra sevindirir ki, biz səhnəyə çıxırıq, mən səhnəyə çıxanda mən yadımdan çıxır hər şey. Musiqi ona görə insan daxilində bütün sərhədləri aşır. Bütün sərhədləri aşır, düz deyirsiniz və biz yadımızdan çıxır hamısı. Pulixumridə deməli biz konsert başladıq verməyə, konsert gedir Azərbay. Konsert deməli bizdə gedirdi 1 saat 45 dəqiqə, 2 saata yaxın. Bəli. 1 saatdan sonra gördük ki, zalda işıqlar söndü. Zalda işıqlar, aparatur zalda, hamısı söndü. Cəmaat oturur, əfqanlar oturublar. Bilirsiniz, orada belə bir deməli məqam idi ki, biz bilmirdik ki, zalda kim odur. Onu heç kim bilə bilməz. Düşman oturub, xalq oturub. Bilirsiniz, işıqlar söndü. Biz də qaldıq belə, biraz əsəbləşdi, yox, həyəcanlandıq. Çıxdıq, oturduq səhnənin qırağında, işıqlar yanmır. Nə olub bəyə, nə ola bilər? Sonra bizə dedilər ki, heç nə olmayıb. Elektrik şeyin o kəsiblər partladıblar. Partladdılar. Transformatoru partladıblar. Bəli, işıqlar sönüb. Sonra o transformator deməli düzəltdilər, bir yarım saat keçdi biz oturmuşduq burada. Sonra ondan sonra konsert davam elədi və uğurla keçdi. Əgər insan hansısa bir sahədə sevərək çalışırsa, istər-istəməz uzaqlaşsa belə günün birində onu gəlir tapır. 2007-ci ildən, 2006-2007-ci ildən mən artıq başladım yavaş-yavaş televiziya radio sahəsində öyrənməyə, başlamağa çalışmağa. Elə oldu ki, 2009-cu ildə hərbi xidmətə getməmişdən qabaq, tamam başqa bir sahədə çalışırdım, bir gün televiziyada çalışırdım, bir gün başqa bir sahədə, amma artıq get-gedə hiss edirdim ki, televiziyadan uzaqlaşıram. Mən çalışdığım yerə Aşıqlar qrupunun bir üzvü gəldi. Aşıqlar qrupunun bir üzvü gəldi, nəsə bir alış-veriş idi və s. baxır. Dedi, bə sən danışığın, səsin və s. baxır, sən sanki televiziya, radio insanısan. Və nə əcəb burada? Dedim, ya, ara sıra işləyirəm televiziyada, indi eyni zamanda burada müəyyən maddi vəziyyətdən müəyyən nələrsə toparlamaq üçün. Dedim, bilməm, amma gələcəkdə nə olacaq? Sadəcə mənə bir söz dedi,
bu 2009-cu ildə olan söhbət üzərindən 11 il keçib. Və mən bunu ilk dəfə deyirəm, birinci dəfə deyirəm. Mənə sadəcə bir söz dedi. Əgər sən həqiqətən də bu sahənin adamısansa, sən nə qədər qaçsan da o sahə özü səni gəlib tapacaq. Və həqiqətən deyil oldu. Hərbi xidmətdən qayıtdım, başqa sahədə çalışdım. Axırda mənə təklif gəldi ki, yox, sən gəlib çalışmalısan. O sizin dediyiniz söhbətə gətirirəm ki, o nə olursa olsun istər-istəməz o yaradıcılıq elə bir şeydir ki, səni aparır da artır, yəni xəbərin olmasa. Bir elə insan var ki, yaradıcılıq sahəsində çalışır, daha sonra sahəsini dəyişir, gedir başqa bir sahəyə. Yaradıcılıq onu gətirib dartmır orada. Amma elə insan var ki, sadəcə nə qədər qaçsan da o səni gəlir özü axtarır, tapır. Amma düz deyirsiniz. Mən deyim ki, Azər bəy, sizin sözlərinizdə düzgünlük var və ona görə də mən bir şey deməli yadıma düşüb. Mən balacalıqda mən necə mən musiqiçi olmuşam? Necə qərar verdiniz ümumiyyətlə musiqiçi olmağa? Mən sizə deyim, mən yox, necə mən musiqiçi oldum? Mən məktəbdə yaxşı oxumurdum. 6-cı sinifə kimi. Həm açıqlama verim ki, mən utanmıram. 6-cı sinifdə mən qalmışdım. Deməli, qaldım təzədən oxudum 6-cı sinifdə. Sinifdə qaldım 6-cı sinifdə. Lakin mən 6-cı sinifdə oxuyanda deməli rəhmətli atam Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Deməli mən də istədiyim alət klarnet idi. Bilirsiniz necə mən sevdim klarneti. Ona görə ki mən toya düşdüm. Mən uşaq aparmışdılar. Deməli Nadir Axunov vardı klarnet çalan, gözəl klarnet çalan. O toy aparırdı. Mən ona işidəndən sonra mən vuruldum klarnetə. Atam da mənim üçün klarnet aldı. Deməli festivallarda birinciyə tutdum. Klarnetdə Azərbaycanda. Və Əsəd Zeynalıdan sonra mən deməli konservatoriya daxil oldum. Konservatoriya 5 il oxudum və 5 qiymətlə qutardım konservatoriyanı. Və mən deyə bilərəm ki, lakin saksafon hardan gəldi mənə? Saksafon. O ki 70-ci illər ki deməli artistlər gəlirdi. Macaristanda George Marianovicin qrupu var. Orada saksafon ifaçıları var idi. Mən vuruldum saksafona. Atama dedim ki, mən musiqi işi daxil olsam, mənə saksafon alacaq. Deyir, daxil olsan alacaq. Mən daxil oldum, 5-lə imtihanları verdim, daxil oldum və atam mənə üçün saksafon aldı. Saksafon alandan sonra mən başladım qulaq asmağa musiqilərə, başladım xarici musiqilərə qulaq asmağa, qruplara, bənəsə qruplar vardı, Blood, Sweat and Tears, Chicago. Amma ən belə həssas məqamlardan birisi, bilirsinizmi nədir? Saksafon ümumiyyətlə çox çətin bir musiqi alətidir. Digər musiqi alətlərinə baxırsınızlar, gitaraya baxanda. Mən vuruldum saksafona. Saksafon həm diafragma öz yerində, həm o mexanizm. Çünki sadəcə bir notu belə yarım tonu səhv götürsəm, bütün hər şey dəyişir və çox qıcıqlandırıcı bir səs yaradır. Amma Rusca deyirlər falş. Falş səs. Mən indi sizə bir neçə sual verəcəm, amma bunlara qısa-qısa cavab verməyinizi istəyəcəm. Hər əsr bir cümlə. Buyurun. Kimin kumiri olmuşsuz? Kimin pərəstişkarı olmuşsuz? Saksafonda. Ümumiyyətlə. Belə bir musiklər. Coltrane, Charles Lloyd, Van Schotter. Mən bənəşdən musiqiçiləri qulaq asmışam. Sonra qruplardan Blood, Sweat and Tears, Chicago, Flock. Bunlar hamısı, bu qruplar elə aşıqlar qrupunda biz uyğunlaşdırdıq onlara. Elxan Şıxəliyev bir dəfə də olsun heç peşmançılıq hissi keçirib
təəssüflənib ki, mən bu sahəni kaş seçməzdim. Olub heç bir anlıq da olsa belə bir şey? Yox, olmayıb. Azər bəy, mən çox vurğunam öz sənətimə, musiqiyə, mahnılara və mən yenidən doğulsaydım, yenidən mən istəyərdim ki, musiqiçi olum. Sizə 3 nəfərin adını çəkəcəm və hər çəkdiyim insan üçün də yalnız bir cümlə deməyinizi istəyəcəm. Chris Ri. Chris Ri, gözəl. Sadəcə. Sadəcə gözəl musiqiçi. Musiqiçi. Louis Armstrong. Louis Armstrong. Bu, mən dahi, dahi musiqiçidir. Bəs Elxan Şıxəliyev? Yox, Elxan Şıxəliyev, mən deyə bilmərəm ki, o yuxarılardadır. Necə hissedirsiniz elə? Yox, yox, yox. Necə ürəyinizdən keçir? Elxan Şıxəliyev, sadəcə sual verirəm. Elxan Şıxəliyev, bir cümlənin özünüzü necə təqdim edərsiniz? Yox, mən Azər bəy, deyə bilmərəm ki, mən o səviyyədə özümü saxlayım o belə dahi musiqiçilərin. Müqayisə eləməyək sadəcə. Musiqini sevən bir insan. Bəli, musiqini sevən bir insan. Peşəkar insan. Peşəkar insan. Bəli. Son olaraq bir cümlə ilə bəşəriyyətə, dünyaya bir mesaj göndərin. Amma yalnız bir cümlə ilə. Bu nə mesaj olardı? Bir humanizm mesajı ola bilər bu. Can sağlığı. Əsas can sağlığı. Bugünkü söhbətimizdən necə razı qaldınız mı? Çox razıyam, çox razıyam. Hesab edirəm ki, yaxın gələcəkdə sizin bir qəşəng bir konsertiniz olacaq Aşıqlar qrupu ilə inşallah bunu i̇nşallah. İstəyirəm, bunu gözləyirəm. Və həmin o konsertdən sonra tet-a-tet söhbətində bütün Aşıqlar qrupu bizimlə bərabər olacaq inşallah. İnşallah. Təşəkkür edirəm sizə. Mən də təşəkkür edirəm və sizin bu gözəl verilişinizə, tet-a-tet verilişinə deməli, uğurlar arzu edirəm. Minnətdarım. Bir də gözəl-gözəl verilişlər, gözəl-gözəl mahnılar, melodiyalar. İnşallah. İşte. Ürəyimiz musiqi ilə döyünsün. Bəli, çox sağ olun. Təşəkkürlər. Hörmətli izləyicilərimiz, Tet-a-Tet proqramı burada öz işini yekunlaşdırır. Qismət olsa, gələn həftə yenidən görüşərik. Allah amanında. Tet-a-tet.